Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün kanala abunə olub, videonu bəyənib, paylaşıb, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. Ermənistanla Azərbaycan arasında danışıqlar prosesinin mübahisəli məqamlarından biri də Qazaxın 7, Naxçıvanın Kərki kəndidir. Ermənistan tərəfi hələlik məsələdən yayınmaq istəyir. Bunu Ermənistan Başnaziri Nikol Paşinyanın son açıqlamaları da sübut edir. Bundan başqa, Ermənistanın son zamanlar sürətlə silahlanması İrəvanın adı çəkilən kəndləri sülh yolu ilə qaytarmaq istəmədiyini göstərir. Maraqlıdır, həmin kəndlərin aqibəti necə olacaq? Rəsmi Bakı hansı halda hərbi yola əl ata bilər? Paşinyan həmin kəndləri öz istəyi ilə qaytaracaq. Səyyar TV xəbər verir ki, mövzu ilə bağlı Global Info-ya danışan politolog Tural İsmailov deyib ki, Qazaxın kəndləri Azərbaycana qeyd-şərtsiz təslim edilməlidir. Son vaxtlar görürük ki, Ermənistan hakimiyyəti bəzi qondarma qərarlar qəbul edir və bu qondarma qərarlar əsasında Azərbaycana verməli olduqları kəndlərlə bağlı gecikmiş addımlar atırlar. Halbuki Nikol Paşinyanın bu məsələdə seçim imkanı yoxdur. 44 günlük 2-ci Qarabağ müharibəsi sonrasında Ermənistanın hansısa bir şərt irəli sürməsi məntiqsizdir. Çünki hərbi və siyasi üstünlük hələ də rəsmi Bakının əlindədir. Yəni Azərbaycanın bir çox kəndləri, o cümlədən Qazaxın kəndlərini Ermənistanın işğalından azad etməyə tam qanuni haqqı var. Azərbaycanın niyyəti regionda yeni eskalasiya yaratmak deyil. Ona görə də sülh sazişi üçün danışıqlar fonunda kəndlərin qaytarılmasına üstünlük verə bilərik. Burada ən önəmli məsələ Paşinyanın atacağı addımlardır. Yəni davamlı sülhdən yayınma, silahlanma, müharibə hazırlıqları görmək də sülhə inamı azaldır. Bugün Ermənistanı narahat edən əsas məqam Qazaxın kəndlərinin qaytarılması fonunda Ermənistandan Gürcüstana gedən yolların Bakının nəzarətinə keçməsidir. Amma bu boş və mənasız bir narahatlıqdır. Azərbaycan ölkələrin beynəlxalq hüquqla tanınan ərazilərinə hörmət edir. Rəsmi Bakının Ermənistanın yollarına nəzarət etmək niyyəti yoxdur.